Bu videoda ionların bərk kristallar əmələ gətirdikdə necə düzüləcəkləri haqqında fikirləşəcəyik. Bu qəfəs strukturlarını əmələ gətirdikdə. Deməli, çox geniş mənada deyək ki, bizdə bir qədər bu ağ kationdan var və bizdə bir az bu yaşıl və ya bu mavi yaşıl aniondan var, deyək, bir-birə nisbətindədirlər. Bu necə görünəcək? İki ölçülü kəssini götürsəniz, bərk maddə necə görünəcək? Bunu təsəvvür etmək üçün hissəcik modelləri çəkə bilərik. Biz sadəcə bərkin 2 ölçülü kəssini təsəvvür edirik və bu ionları hissədiklər kimi çəkirik. Kəssiyə baxsaq, beləmi görünər? Hansındakı? Müsbət ionlar ancaq bir tərəfdədir və mənfi ionlar da digər tərəf altındadır. Belə bir şeyin mənası varmı və ya təsadüfi ola bilər? Bəlkə orada müsbət ion var və bir az mənfi bu tərəfdə və sizdə müsbət, müsbət və sonra da müsbət ola bilər. Və sonra bəlkə burada biraz mənfi var. Onlar bu ion rabitələrini əmələ gətirərkən bu ağlabatan bir konfiqurasiya olar mı? Klon qüvvələri haqqında düşünəndə bilirik ki, eyni yüklər bir-birini itələyir və əks yüklər bir-birini cəzb edir. Deməli, bu bərk ion birləşmələri əmələ gələndə bu şəkildə meydana gəlməyəcəklər. Və hətta bu şəkildə, çünki onlar cazibə qüvvəsini maksimuma qaldıran və itələmə qüvvəsini minimuma endirən yolla əmələ gələcəklər. Bəs bunu edən düzlüyü nə olacaq? Bu videonu dayandırın və bu barədə düşünün. Deməli bütün müsbət yüklər mənfi yüklərə mümkün qədər yaxınlaşmağa və müsbət yüklərdən mümkün qədər uzaqlaşmağa çalışacaqlar. Eyni şey mənfi yüklər üçün də doğrudur. Onlar digər mənfi yüklərdən mümkün qədər uzaqlaşmağa və digər müsbət yüklərə mümkün qədər yaxınlaşmağa çalışacaqlar. Yəni görəcəyiniz düzlük dama lövfəsinə oxşar olacaq. Beləliklə, burada müsbət ola bilər. Orada müsbət, burada müsbət, burada müsbət və orada müsbət. Bunlar hamısı eyni iyondur. Mükəmməl şəkildə çəkmirəm. Eyni ölçüdə olardılar. Və bu iki ölçülü təsvirləri etdiyiniz zaman bu hissəcik modellərinin ölçüsünü düzgün almaq vacibdir. Çünki bunun haqqında bir azdan düşünəcəyik. Və mənfi yüklər də aralarında olardı. Fikir verin, bu konfiqurasiyada hər mənfi müsbətlərlə əhatə olunur. Və hər müsbət mənfilərlə əhatə olunur. Belə cəlb edici qüvvəni maksimum dərəcədə artırır və itələyici qüvvələri minimuma endirir. Bunun haqqında üç ölçüdə fikirləşsəniz, Buna bənzər bir qəfəs quruluşuna sahib olacaqsınız. Bunun digər videolarda da görmüşdük. İndi başqa bir maraqlı düşünməli bir şey, bu bərk ion birləşməsini əmələ gətirən ionların ölçüləridir. Deyək ki, Rebudum Brodum ilə işləmək istəyirik. İki ölçülü hissəcik modeli ilə belə çəksəydim necə görünərdi və mən ölçünü ribudun və brodimdə görəcəyimizə yaxın etmək istəyirəm. Videonu dayandırın və bu barədə düşünün və sizə bir ipucu verəcəyəm. Bu elementlərin dövrü sistem cədvəlinə baxmaq yararlı ola bilər. Yaxşı, indi bunu ionlara ayırsaq, bir ribudum kationu və bir bromid anionudur. İndi bir ribudum kationu bir elektron itirmişdir. Beləliklə 37 protonu olsa da, onun elektron konfiqurasiyası kriptona bənzəyir. İndi bromid anionunun yalnız 35 protonu olsa da, bromid anionu olmaq üçün bir elektron qazanacaq. Və o da kriptonun elektron konfiqurasiyasına oxşardır. Beləliklə, bunların hər ikisinin eyni sayda elektronu var, lakin rübidumun bromiddən 2 daha çox protonu var. Və beləliklə, ribudun bu xarici elektron təbəqəsini, 4-cü elektron təbəqəsini bromid nüvəsinin etdiyindən daha çox cəlb edəcək. Beləliklə, bu nümunədəki ribudun bromidən daha da kiçik olacaq. Və əgər bu diaqramlardan birini çəksəydim, belə görünərdi. Əvvəlcə bromidi çəkim. Bir bromid anionu var, başqa bir bromid anionu var, başqa bir bromid anionu. Bəlkə bir burada bromid anionu var. Burada bromid anionu, bəlkə bir neçə dənədə. Əgər bunu kompüterdə etsəydim, hamısını eyni ölçüdə edərdim. Beləliklə, bunlar bromid anionlarımızdır. Və sonra ribüdum kationlarımız biraz daha kiçik olardı və beləliklə, bizim buradakı hissəcik modelimiz belə görünə bilər. Kationun aniondan biraz kiçik olduğunu açıq bildirmək istəyirik. Böyük ehtimalla belə bir düzlükdə yığılardı. Diqqət yetirin ki, kationun anyondan həqiqətən kiçik olduğunu göstərmək üçün ölçüləri təxminən düzgün etməyə çalışıram. Baxmayaraq ki, çox da kiçik deyil. Unutmayın, onlar eyni sayda elektrona sahibdirlər və onların proton sayı arasında kəskin fərq yoxdur və bu sadəcə çox kobud bir rəsimdir. Kəskin şəkildə fərqlənsəydilər, bunu diaqramdakı ölçülərdə göstərə bilərsiniz.